Naxçıvan Muxtar Respublikası Gənclər və İdman Nazirliyinin, Gənclər Fondunun və Yeni Azərbaycan Partiyası Naxçıvan Muxtar Respublika Təşkilatının Heydər Əliyev adına Gənclər Birliyinin təşkilatçılığı ilə 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Günü münasibəti ilə Muxtar Respublikanın ictimai həyatında və yaradıcılıq sahəsində fərqlənən istedadlı gənclər mükafatlandırılıb. Dövlətimiz tərəfindən daim diqqətdə saxlanılan, gələcəyimizin qarantı olan gənclərimiz üçün təşkil edilən tədbirlərin davamı kimi əvvəlcə tədbirin aparıcıları ölkəmizdə, eləcə də Muxtar Respublikamızda aparılan dövlət gənclər siyasətindən və bu sahədə əldə olunan nailiyyətlərdən danışıblar. Daha sonra çıxış edən Naxçıvan Muxtar Respublikasının Gənclər və İdman Naziri, Yeni Azərbaycan Partiyası Naxçıvan Muxtar Respublika Təşkilatının Heydər Əliyev adına Gənclər Birliyinin sədri Azad Cabbarov vurğulayıb ki, 31 dekabr tarixi bizim üçün ilk növbədə Dünya Azərbaycanlılarının həmrəylik günüdür. Ümummilli liderimiz Heydər Əliyevin şəxsi təşəbbüsü ilə qeyd olunan bu tarix Dünya Azərbaycanlılarının vahid vətəni Azərbaycan Respublikasının ictimai siyasi maraqları ilə bir olmağa, həmrəyliyə çağırış bayramıdır. Geridə qoyduğumuz 2020-ci ildə biz bu həmrəyliyin ən bariz nümunəsinin şahidi olduq. Belə ki, sentyabrın 27-sindən başlayaraq Azərbaycan ordusunun həyata keçirdiyi əks hücum əməliyyatları nəticəsində 30 ilə yaxındır işğal altında olan ərazilərimiz düşməndən azad olundu. Gənclərimizin bu cür vətənpərvərliyi, vətənə, elə bağlılığı, hünəri, qorxmazlığı yaradılan şəraitin, aparılan dövlət gənclər siyasətinin bəhrəsidir. Bu siyasət bundan sonraki dövrdə də fəaliyyətimizin əsasını təşkil edəcəkdir. Sonra ilin gənc jurnalisti, ilin gənc rəssamı, ilin fəal xəbər saytı, ilin gənc məşqçisi, ilin gənc idmançısı, əlaçı tələbə, əlaçı şagird, istedadlı gənc, fəal gənc nominasiyaları üzrə bir qrup gənc, fəxri fərman, diplom və qiymətli hədiyələrlə mükafatlandırılıb. Bugün keçirilən tədbirdə mən də fərqlənən gənclər arasında idim. Bu, əlbəttə ki, mənim adıma sevinici hal idi. Gördüyümüz işlər, ortaya qoyduğumuz layihələr qiymətləndirilir. Mən də öz növbəmdə bu mükafatı gənc media işçiləri adından aldım. Ümumilikdə desə 2020-ci il ölkəmiz adına uğurlu keçdi. İnşallah növbəti illər də xalqımız üçün uğurlu olar, düşərli olar. Mən Mustafa Evə Bəhriyə Naxçıvan Qızlar Liseyinin 11-ci sinifində təhsil alıram. Təşkil olunmuş fənn olimpiadalarında və imtihanlarda fəal iştirak etdiyimə görə üçüncü tədbirdə tərtib olmuşam. Bizim üçün yaradılmış şəraitə görə minnətdarlığımı bildirirəm. Mən Nazlı Hümmətova 5 nömrəli məktəbə 8-ci sinif şagirdiyəm və artıq 8 ildir ki, şahmatla məşğul olaram. Bu sahədə bir çox uğurlarım olub. Türkiyənin bir çox şəhərlərində, Yunanıstanda, Gürcüstanda, Azərbaycan rayonlarında və son olaraq da 14 yaşlı qızlarda Azərbaycan üçüncüsü oldum. Və bugün keçirilən tədbirdə ilin gənc idmançısı seçildim. İlin əlaçı tələbəsi nominasiyası üzrə tərtib olundum. Göstərilən diqqət və qayğı üçün təşəkkürümü bildirirəm təşkilatçılara. Həmçinin 44 günlük vətən müharibəsində peşəkar döyüş qabiliyyətləri və ən əsası böyük vətən sevgiləri ilə 30 ilə yaxın bir müddətdə işğal altında olan ərazilərimizi düşməndən azad edən qəhrəmanlarımızdan da bir neçəsi təltif edilib. Gənclər olaraq bizi hər daim diqqətdə saxlayıblar, hər daim bizi qiymətləndiriblər. Bizə göstərilən bu diqqət qayğıya görə, münasibətə görə hər birinə təşəkkür edirəm. Naxçıvan Muxtar Respublikası İdman Naziri və onun tabiçiliyində olan digər qurumların rəhbərlərinə təşəkkür edirəm ki, həqiqətən belə gözəl tədbir təşkil ediblər. Bu tədbirdə əziyyət çəkən insanlara öz minnətdarlığımızı bildiririk. Çox sağ olsunlar, Allah razı olsun hər birindən. Biz də hər şəxsi əmin eləyə bilərik ki, bundan sonra da vətənimizin, torpağımızın müdafiəsi üçün canımızı və qanımızı əsirgəməyəcək. Rəmzi Tahirli, Vurğun Bağırov, xəbərlər.